bir il bundan qabaq bizim öz kəndimizdə, Ordu Batırayın düğünün kəndində bir abidə üçün müraciət eləmişəm bura. Abidəni də bizim mərhum memarımız Ordubadın fəxri prezident təqaüdçisi İsmail İsmail işləyibdi. Son işi olubdu abidə. Bir il bundan qabaq Ordubad rayonu nizə başına təqdim eləyibdi atam burada olanda. Qeyd eləyim ki, qardaşımın 40 günündə anamı vermişik bu vətən uğrunda. Və adam deyib ki, izə başçı deyib ki, narahat olmayın, hər şey əli olacaq. Amma bir il üstündən geçibdi, abidə əlimdə atqaz gəlib ki, Ordubadda şəhidlər haqqında abidə tikmək olmaz. Və bu abidədə, bax abidəni görsədim, 9 şəhid var, onun 5-i mənim qohum əqrabamdır, dayıoğlu, biboğlu, ən başda da Mayor Əliyə Vasımın. Naxçıvanda kurs rəisi işləyib, Naxçıvan skurçu il işdə. Və könüllü cəyib Şuşada şəhid olubdu. Ordubadın icra hakimiyyəti bir daş belə qoymağa icazə vermir. Culfada abidələr tikilib, bayraqlar vurulubdur. Ordubadda mən bu qələbə günündə istəmişəm bayraq vurum, mənə icazə verməyiblər bütün şəhidlərə. 44 şəhid var Ordubadda. Mən oraya iki bayraq vurmaq üçün məni 20 dəfə polisə çağırıblar, Azərbaycan bayrağı, üç rəkli. Ümid eləyirəm ki, bir irəliləyiş olmalıdır, bizə bir dəstək verəcəklər.